Həmas atəşkəs təklifi ilə bağlı Misir və Qətərə rəsmi olaraq cavab verib. Həmas hərəkatının Qəzzada atəşkəs təklifi ilə bağlı Misir və Qətərə rəsmi olaraq cavab verdiyi bildirilir. Qeyd olunur ki, Həmas İsrailin qoşunlarının çıxarılması və girovların dəyişdirilməsi şərtləri ilə atəşkəs təklifini qəbul etməyə hazırdır. Xatırladaq ki, iyunun 10-da BMT Təhlükəsizlik Şurası ABŞ lideri Joe Bidenin Qəzza zolağında atəşkəs planı ilə birlikdə Amerika Birləşmiş Ştatlarının qətnaməsini qəbul edib. Səsvermə zamanı qətnaməni 15 ölkədən 14-ü dəstəkləyib.